gözlədim. Açam, açam. Deyib ki, möhtərəm prezidentimiz ki, vətəndaşları narazı salmayın. Azərbaycan xalqı bizim daxımızda, arxamızda dayanıb, prezident də bizim arxamızda dayanıb, biz ondan xahiş edirik. Nazirlər kabinetində nə deyiblər sizə? Nazirlər kabinetində deyiblər ki, səhv ölçülüb, gerek, elə sözlə, nazirlər deyiblər ki, səhv ölçülüb, gerek ölçüləydi. Bayırdan, yəni küçədən, amma içərdən, içərdən müsəlcən, bəli, xahiş edirəm, möhtərəm... Nazirlər kabinetində hal-hazırda dedilər problem səllə olacaq? Hələ dedilər, gedin maliyyə, çünki maliyyədə bizim düz ölçülməyib evlər, sakinləri narazı salıblar. Ona görə də möhtərəm prezident dedi ki, Sovetski cəmatını xahiş edirəm, xahiş yoxu daşı əmr edirəm ki, sakinləri narazı salmasınlar, hamısı narazı salsınlar. Bir adam kimi, Sovetski olanı, bir adam kimi salasınlar. Hamısı yola salınsın. Yavaş yavaş yavaş. Bəli. Sən gözəsini qalacaq. Nə iradəcə? Cəmatı razı salmırlar. Elə deyilə, prezidəm sənin zamba heç bir əməl eləmir. Cəmatı keç gələ. Cəmatı keç gələ salmırlar. Nə qə? Çağırın. Siz kimsiniz? Özünüzü təqdim edin. Siz kimsiniz? Mən jurnalistəm. Və nə mənə olursan hazırda jurnalistlər işinə? Niyə mənə olursun? Həli misən? Niyə mənə olursun? Niyə mənə olursun? Fəaliyyətinizlə məşğul olun. Sadəcə olaraq bu aşağıda oturan məmurlar vaxtların keçirdirlər, bir növ vaxtların keçirdirlər və bir növdə bir bunların belə deyək də bir necə deyərlər, bir şeir kimi deyək ki, şeir kimi bir cümlələri var, gedin nəzarətə götürüləcək. Yəni bu qədər o sözləri biz o qədər eşitmişik ki, biz onun cavabını biz ora gedəndə bilirik nə verəcək bizə cavabını. Mən yazılı surətdə də prezidentə müraciət eləmişəm, xanıma dəfələrlə müraciətlərimiz olub. Bizə Yasamal İcra Hakimiyyətinin müavini qeyd edir, cavab yazır ki, sizin məsələni məhkəmə ilə həll edə bilərsiniz. Bəs onda siz nəyə lazımsınız? Niyə orada oturmuşsunuz? Cənab prezident sizi niyə təyin edib? Siz bizim kimi vətəndaşları qəbul eləməlisiniz məsələsini. Özəl şirkətdir, oliqarxdır, pulu var, imkanı var. Gəlib Sovetskidə 20-30 mərtəbəli binanı qaldırır. Bəli, onun gücü var. Bizim ona gedib çatmağa gücümüz yoxdur. Amma bizim də prezidentimiz var. Bizim də gücümüz prezidentimizdir. Biz ona arxalanırıq, biz onunla yaşayırıq, fəxr edirik. Bizim dövlətimiz güclüdür. Bugün iqtisadi cəhətdən də, hər bir tərəfdən güclüdür. Amma yenə deyirəm, bizim vaxt bu məsələni, mən sizə deyim ki, bizim kanallarda da bəlkə də yüzlərlə, minlərlə məktublarımız var. Hamısı cavabsız qalıb. Həmin ünvanda qeydiyyatdayam. Mən deyirəm ki, yaxşı, mənim ünvanda qeydiyyatdan, bəs məni axı sən çıxartmamışsan, məndən razılıq almamışsan, sən mənim evimi sökmüsən, gün də 20 mərtəbə binanı qaldırmışsan və deyirsən ki, get kimə istəyirsən şikayət elə. Bəs siz nəyinə razılaşmışsınız onlarla? Bizə vəd verdilər ki, sizə ev verəcək həmin yerdə. Nur adlı şəxs idi, həmin tikintini aparan İsmail Qutqaşınlı küçəsi, ev 57-də. Yasamal M şirkəti.
O şirkətin də arxası çox uca yerlərə bağlıdır. Biz evini təmin eləyəcəyik, amma öz mənfur niyyətlərin həyata keçirdilər. Evi sökəndən sonra bizə nə evlə təmin elədilər. Burada bir sənədləşmə oldu, yoxdur, sadəcə sözlə. Yox, yox, sözlə. Ancaq heç bir sənəddə təsəvvür edin ki, evimizi gözümüzün qabağında uçurtdular. Sizdə küçə var idi? Orada heç kimdə, hamısı qeydiyyat yolu ilə idi. O vaxtki evlər idi, bəli, köhnə evlər idi, hamısı qeydiyyat yolu ilə idi. Biz oraya 25 il, 30 il, mən anadan olandan orada qeydiyyatdayam. Heç bir şikayətə təmin olunmur.